doğduktan 2. ilde yoldaşım şehit olub. Kalmışam yataqxanada. 3 tane uşaq büyütmüşüm. Kalmağa yerim yoktu. Yataqxanadaki kaşkınları, köçkünleri köçürüblər. Biz de kalmıştık yataqxanada. Bize deyirlər çıx. Hara çıxaq, hara gedək. Kanalımıza müraciət edən Nizami rayon sakini Cəmilə Tangarova yaşadığı qaçqın yataqxanasından onları çıxarmaq istediklerini iddia edir. Onun sözlərinə görə 5 nəfər bir otaqlı yataqxanada yaşayırlar. O deyir ki, yataqxanadan çıxsalar qalmaqlara yerləri yoxdur. Bizə bildirirlər ki, bura məcburi köçürlər, köçürən sonra bizə də bildirirlər ki, siz bu otağı tərk edin. Biz də bir otaqlı bir otaqda yaşayırdıq, 5 nəfərik. İndi də getməyə yer yoxdur. Qalmışıq belə. Qoca arvad, xəstə arvad, iki körpə uşaq hara gedmiş. 5 aydır işləmirik, gücləmirik. Getməyə də yer yoxdur. Yəni biz bir dənə ona belələr ki... Aldırınız da 300 manat. 300 manatla da ancaq ki elə dolanışıq bunun dava dərmanı. Başqa da bir şey yox, gəlir yox. Müraciət eləmişəm Nizami rayonunun icra hakimiyyətinə eləmişik. Dövlət Sosial Müdafiə Fonduna eləmişik. Sosial fondundan bir dəfə zəng edirlər bizə ki, hə, baxacağın 2 ay bundan qabaq. 2 aydır heç bir... Baxmayıblar. Nə xəbər yox, nə səs yox, nə küy yox. İndi də hara müraciət eləməyimiz də yer yoxdur. Ümidimiz ancaq prezidentə, bir də Mehriban xanımadır. Yəni, baxsın bizim müraciətimizə. Yəni, bir şəhər ailəsini belə yerdə yaşamağı düzgün deyil. Yəni, prezident dəfələrlə deyib ki, öz çıxışında yataqxanada yaşayan, ağır şəraitdə yaşayan şəhid ailələrini ilk növbədə onları evlə təmin etmək lazımdır. Yəni bundan da ağır şərait yoxdur. Ən ağır şərait budur. Yəni mən düşünürəm ki, şəhid ailəsi ofislərdə yaşamamalıdır. Yəni bu mümkünsüz işdir. Ofislərdə də şəhid ailəsi yaşayarmı? Özdə hansı dövrdə, indiki dövrdə? Yəni bu qədər mənzillər verirlər. Heç olmasa bir dəfə də bizlə maraqlansınlar. Görsünlər ki, ofislərdə şəhid ailəsi yaşayar, ya qoca arvad xəstə adam yaşayarmı?